Martın 1-də Türkiyənin Antalya vilayətində 3-cü diplomatiya forumu işə başlayıb. Türkiyənin Xarici İşlər Nazirliyinin ev sahibliyi ilə keçirilən forumda dünyanın 110 ölkəsindən təxminən 4600 nümayəndə iştirak edir. Tədbirin əsas məqsədi yaşadığımız təlatümlü dövrdən sülh yolu ilə çıxış axtarışında ümumi düşüncə zəmini yaratmaq, eləcə də davam edən müharibələr, terrorizm, qeyri-qanuni miqrasiya, ksenofobiya və anti-islamizm, süni intellektin gətirdiyi gözlənilməz risklər, iqlim dəyişikliyi, təbii fəlakətlər, pandemiyalar, genişlənən sosial-iqtisadi dalğalanma kimi bir çox mövzularda birgə çıxış yolu axtarmaqdır. Azərbaycan forumda Xarici İşlər Nazirləri səviyyəsində təmsil olunur. Forum çərçivəsində Xarici İşlər Naziri Ceyhun Bayramov, Rusiyalı həmkarı Sergey Lavrovla regionda münaqişədən sonraki vəziyyəti müzakirə ediblər. Nazirlər həmçinin ikitərəfli və çoxtərəfli əməkdaşlıq gündəliyi barədə danışıblar. Diplomatiya forumu çərçivəsində Cənubi Qafqazda sülh, inkişaf və kommunikasiya mövzusunda panel müzakirə baş tutub. Panel müzakirədə çıxış edən prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Acıyev qeyd edib ki, Azərbaycanın gündəliyində Ermənistanla sülh sazişinin imzalanması istiqamətində irəliləyişə nail olmaq var. Daha sonra jurnalistlərə açıqlama verən Hikmət Acıyev bildirib ki, Azərbaycan Antalya diplomatiya forumunda həmişə yüksək fəallıq göstərir. Azərbaycandan geniş tərkibli nümayəndə heyəti forumda təmsil olunur. Cənubi Qafqaz regionunda sülhün, əməkdaşlığın, barışın daha da inkişaf etdirilməsi, irəliyə doğru aparılması istiqamətində Azərbaycanın başçıları da bu tədbir əsnasında iştirakçılarla bölüşüləcəkdir. Cənab Prezident tərəfindən də qeyd edildiyi kimi, Azərbaycanın artıq Qarabağ problemi yoxdur. Azərbaycan öz ərazi bütövlüyünü, suverenliyini təmin etmişdir beynəlxalq hüququn norm və prinsipləri əsasında və Azərbaycanın baxışı ondan ibarətdir ki, Cənubi Qafqaz regionunda davamlı sülh və əminəmanlıq təmin olunmalıdır. Biz düşünürük ki və gözləyirik ki, Ermənistan bu dəfə əvvəlki illərin səhvini təkrarlamayacaq, regionda davamlı sülhə xidmət edəcək bir siyasət yürüdəcəkdir. Panel müzakirədə çıxış edən Ermənistan parlamentinin sədr müavini, Türkiyə ilə münasibətlərin normallaşması üzrə xüsusi nümayəndə Ruben Rubinyan vurğulayıb ki, Ermənistan və Azərbaycan sülh sazişinin əsas prinsipləri üzrə razılığa gələ biliblər. Tərəflər lazımi nəticələrə nail ola biləcəklər. Ermənistan və Azərbaycan sülhün əsas prinsipləri üzrə artıq razılığa gəliblər. Bu, Almata bəyannaməsi əsasında bir-birinə razı bütövlüyünün tanınması, suverenlik prinsipi əsasında regional kommunikasiyaların açılmasıdır. Əgər biz iki ölkə başçılarının artıq razılaşdırdıqları prinsipləri sazişə daxil edə bilsək, o zaman sülhə daha tez nail ola bilərik. Hal-hazırda Qeyd edək ki, Antalya Diplomatiya Forumu martın 3-ünə dək davam edəcək.